bir araşdırma apardım, dəyərli dostlar. SOCAR nə qədər deməli sərmayə qoyub? Bu vaxta qədər bu gizlin saxlanırdı. Gizlin saxlanırdı. Mətbuatdan gizlin saxlanırdı və ictimaiyyətə açıqlama vermirdilər. İndi bizim qardaşlarımız, Türkiyədən olan qardaşlarımız deyirlər ki, xalq bu şeyləri durdursun. Amma bizim xalqımız o qədər baskı altındadır ki, biz bunu durdura bilmirik. Amma görürsünüz, bax, Türkiyə gəncliyinə gözəl əylənlər yapırlar, işlər görürlər. Deyirlər, biz bunu eləyəcəyik, biz bunu durduracaq. Hətta öz ölkəsində baş verənlər yox, başqa ölkədə baş verənlərə belə səs çıxarda bilirlər. Biz isə öz ölkəmizdə belə onlara baş çıxarda bilmirik. Niyə? Çünki gənclik bizim yanımızda deyil. Gəncliyimizi yanımıza almalıyıq. Dəyərli dostlar, 1989-cu ildə Sovetlərin dağılmasına başladı. O proseslər gəncliklə başladı, öyrəncilərlə başladı, tələbələrlə başladı. Və Sovetlər dağıldı. Heç kəsin ağlına gəlməzdi ki, Sovetlər dağıla bilər. Yəni, hər kəs düşünürdü ki, Sovetlər qalacaq, Sovetlər həyatı boyu insanları bu şəkildə yönətəcək. Yox, olmadı. Sovetlər dağıldı. Sovetlər dağıldısa, bax, bu cür rejimlər də gedəcək. Yəni, bu rejimlərin Azərbaycan kimi ölkələrdə qalması mümkün deyil. SOCAR şirkətinin Azərbaycanda, Gürcüstanda, İsveçrədə, başqa-başqa ölkələrdə apardığı bu ticarət, bu biznes və biznesdən gələn gəlirlərin heç biri Azərbaycan xalqına açıqlanmır, dəyərli dostlar. Mən Müqavimət TV-də bir soru qoymuşam. Zəhmət olmasa proqramımızdan sonra gedə o soruda iştirak edərsiniz. Müqavimət TV açarsın, orada iştirak edərsiniz sorularda. Sorularda yazmışam ki, SOCAR-dan gələn gəlirlərdən sənə bir şey düşdü mü? Mən %100 əminəm ki, orada 95% yazacaq ki, heç nə düşmüyüb mənə. Çünki SOCAR-dan gələn gəlirlər mümkün deyil. Elə isə mən açıqlayım, dəyərli dostlar. SOCAR-ın təkcə Türkiyədə yatırım yaptığı nə qədərdir? Dəyərli dostlar, nə qədər ola bilər bu? Təsəvvür, təxminən bir yazın, dəyərli dostlar, bizim şərhlər bölümündə yazın, görək bir nə qədər ola bilər? Yəni, SOCAR şirkəti, bir şirkət Türkiyədə nə qədər yatırım eləmiş ola bilər? Dəyərli dostlar, burada yazın, təxmin rəqəmləri yazın. Kim nə düşünür? Bu neçə milyon ola bilər, neçə milyard ola bilər, nə qədər olar? Bax, yazın burada, mən istəyirəm sizin görüm Abomedia kanalının izləyiciləri nə qədər bu məsələlə bağlı bilgilər və ya düşünürlər bunu, nə qədər ola bilər. Yazın, dəyərli dostlarımız, mən sizə o rəqəmi hələ açıqlamayacağım, amma bizim SOCAR-ın işçisi olubdur Hüseyin bəy. Hüseyin bəy, mən dəvət edəcəm, indi məni eşidirsə, bax, mən ona bu dəqiqə link göndərirəm, daha doğrusu Həsən bəy. İndi mən ona bir link göndərirəm, o da gəlsin, qatılsın, dəyərli dostlar. Görək ki, bizim SOCAR-ın heç olmasa ən azından işləyənləri, çalışanları, Fəhrova çalışanları, Qara Fəhrova çalışanları oradan bir qəpik də olsa aldıqları maaşdan başqa pul qazana biliblərmi? Həsənov, mən indi o göndərim. Deməli, Həsənov. Hala mən tapa bilsəm o qardaşımızı. Həsənov. Eləmi. Yoxsa Hüseynovdur. SOCAR-ın işçisi mənim yadımdan çıxıb qardaşımın adı. Hüseyin yazaq. Nə Hüseyin yer, nə Həsən. Deyəsən, o birisi telefondadır mənim. Mən indi oradan göndərəm, dəyərli dostlar. Siz də yazın, görün bir nə qədər olar təxminən. Və bu arada siz onu yazana qədər mən istəyirəm bir məsələni də gətirim gündəmə sizlə bərabər. Baxın, mən dediyim kimi, dəyərli dostlar, demişdim ki, Lukashenko Belarusun Cumhurbaşqanı bir dənə mən ölümlə İlham Əliyevdən 370 milyon dollar alıb. O 370 milyonu bilirsiniz nəyə bənzi, dəyərli dostlar? Elə hesab edin ki, bir fərsiz, qorxaq, bir varlı bir adam olur. Zəngin bir adam olur, varlı adam. Yəni, onun uşağı olur, qorxaq uşağı olur və hər gedən məhlədən keçəndə hərə qabağını kəsib bir qorxudur, bir xox gəlməyənə deyir, get evdən filan şey, get cibində olan filan şey qoy, bura hər zaman başı qapazdır. Bax, bizim ölkəmiz belə bir şeyə bənziyir. Türkiyə bizim qardaşımızdır, buna söz yox. Biz də eyni millətik, iki dövlət bir millətik, hətta mən deyərdim, 8 dövlət bir millətik. Amma nə olsun, baxın, Ərdoğan heç olmasa ən azından öz ölkəsinin təqaüdçüləri üçün, əməkçiləri üçün müəyyən pulu verir. Uşaq pulları var, insanları dolanışıq üçün hər zaman olduqsa insanlar üçün görürsən həyat yaxşılaşdırılır. Mən demirəm Türkiyə çox-çox lüks yaşayır, Avropa kimi yaşayır, amma yox, hər halda Avropa kimi yaşamasa da Azərbaycandan bir 50 dəfə artıq yaxşı yaşayır, dəyərli dostlar. Deməli, onlar, o qardaşlarımız bizdən aldılar pullan ölkəsini
saxlaya bilir, ölkəsini dolandırır, ölkəsinin dolandırma biraz Türkiyədə başqa mənaya gəlir. Yəni ki, ölkəsinin insanlara rifahını təmin edir. Bizdə isə baxın, bax bu gündə dəyərli dostlar, bu gündə yəni İlham Əliyev təpəsində bir qapazın vurub 380 milyonunu, 370 milyonunu Lukaşenko alır. Hər il bu gəmi dolu gəlib o qızıllarının, sərvətlərinin hamısını oradan Putin aparır. Buradan məsələn indi mən açıqlayacağam dəyərli dostlar. Siz deyin görə bir Sokara nə qədər? 8 milyard yox. 8 milyard azdır Aslan bəy. Yazın görə 8 milyard azdır. Biraz qalxın, yəni qalxın hələ. Bu qədər sərmayə qoyur, bu qədər maya qoyur, amma o sərmayədə bircə qəpik də olsun Azərbaycan xeyir gəlmir dəyərli dostlar. Baxın bu qardaşımıza mən olmasa gün telefonla qatım ya onu mən. Həsən oğlu telefonla qatım mən qardaşımız gəlsin. Salam Teymur bəy, Dövlət Sosial Nazirindən zəng eləmişlər mənə. Görəndi bu Sokar yönəldi və məkvanı sosialım dəyək. Qoy elə buradan mən zəng eləyim qardaşımızı qoy, qoşulmadan mənə bir şey. Hər gün qardaşımızla əlaqədir ki, Sokara yazdığı, yəni Sokarda işləyib, o təşkilatda işləyib, orada işləyib, ondan bir qəpik ala bilib, yoxsa indi ev seçsiz qalıb gedib yaşayır Masallıbakı kəndində, kənddə yaşayır və bir qəpik də olsun ala bilmir, yəni pul ala bilmir. Yazın dostlar, nə qədər ola bilər o, o 20 milyarddan biraz aşağıdır. Biraz aşağıdır, 19 milyarddan da biraz aşağıdır. 18.3 milyard dəyər dostlar. Təxminən bax, Bəhruz Məmmədovla Cabi dostumuz doğru yazdı. 18.1 bax, yazdı, Fərəş Niftəliyev yazdı. 18.5, 18.3-dür dəyər dostlar. Deməli, 18.3 deyirlər, özlərin verdi məlumatı. Və o puldan bizə bir qəpik çatan var mı dəyər dostlar? Azərbaycan xalqına oradan heç bir şey çatmır. Heç bir şey çatmır. Bax, heç bir şey çatmadığı üçün də mən sizə başqa bir faktı açıqlayayım.